Salam hörmətli izləyicilər. Birinci Dünya müharibəsinin başlanması əslində Osmanlı imperiyasını parçalamaq istəyənlərin əlində bir bəhanə idi. O dövrdə bildiyiniz kimi Rus qoşunlarının Türkiyəyə daxil olması vaxtı orada yaşayan yerli ermənilər Rus ordusunun tərkibində türklərə qarşı vuruşmağa başladılar. Ən çox sayda ermənilərin Rus qoşunlarına qoşulması 1915-ci il 14 mayda Rusların Türkiyənin Van vilayətini işğal etməsi zamanı baş verdi. Ermənilərin davam edən bu təxribatı vaxtı Tələt Paşa və Ənvər Paşa dəfələrlə ermənilərə müraciət edərək, xəbərdarlıq edərək onları bu təxribatlardan əl çəkməyə səsləmişlər. Lakin heç bir nəticə vermirdi. Ona görə də 1915-ci il 24 apreldə 235 erməni vətənə xəyanətdə ittiham ilə həbs olundu və onlardan bəzi sənədlər əldə olundu. Türkiyənin Van vilayətini azad etməsi nəticəsində 400 mindən çox erməni Cənubi Qafqaza qaçaraq xilas oldular. 100 mindən çox erməni isə özlərini başqa millətin nümayəndələri kimi təqdim edərək orada yaşamağa davam elədilər. Bu hadisədən 50 il sonra 1965-ci ildən etibarən ermənilər hər il 24 apreli soyqırım günü kimi qeyd edirlər. Onlar iddia edirlər ki, o dövrdə, yəni 1915-ci illərdə Türkiyədə 1,5 milyon erməni qətlə yetirilmiş, soyqırıma məruz qalmışdır. Lakin aparılan tədqiqatlar nəticəsində məlum olmuşdur ki, o dövrdə 1,5 milyon erməni yox, 1,3 milyon erməni Türkiyədə yaşamış və onların əksəriyyəti də xarici dövlətlərə köçüb getmişdilər. Türkiyə 1989-cu ildən bütün dünyaya səslənir ki, ortaq bir komissiya yaradılsın və bu qondarma soyqırıma haqqında bir qərar verilsin. Lakin ermənilər ortaq komissiyanın yaradılmasına hər bir vəslə mane olurlar. Ona görə də bu ermənilərin qondarma soyqırımına heç bir deməli hüquqi qiymət vermək olmur. Təşəkkür edirəm hər birinizə, kanalıma abunə olmağı unutmayın.